Məni heç kəs sevmir. Bugünkü dönəmimizin, dövrümüzün ən aktual bəlalarından biridir. Məni heç kəs sevmir. Çox təəssüflər olsun ki, bəzən bu fikir həm təcavüz və zorakılığa gətirib çıxara bilər, həm insanın öz canına qıymasına gətirib çıxara bilər, həm də bir bədbəxt bir həyat yaşamasına gətirib çıxara bilər. Bilirsiniz, məni heç kəs sevmir. İnsanın öz yaratdığı bir inanc sistemidir. İnsan bunu yaradır və başlayır buna inanmağa və bu düstur ətrafında insanları bununla mühakimə etməyə. Bunun bəzən deyək ki, məkirli manipulativ fikirləri də, yəni yaranma səbəbləri də ola bilər ki, insan sadəcə manipulyasiya etmək üçün məni heç kəs sevmir desin. Bəzən analar öz övladlarını idarə etmək üçün bu manipulativ hərəkətdən, bu sloqandan istifadə edə bilərlər. Siz məni öldürəcəksiniz axırda. Məsələn, ana deyir, övlad dərhal özündə bir vicdan əzabı çəkir ki, mən anamı incidirəm və mən nə etməliyəm? Əlbəttə, bu sloqan fikrimi aydınladım ki, yaxşı başa düşülsün. Bəzən valideyn qəsdən bunu deyir, uşaqda nəsə yaratmaq üçün. Amma bir də ola bilər, övlad həqiqətən anasına zülm edə bilər. Bizim işimiz bu deyil. Bizim işimiz bu fikirdən hansısa məqsədlər üçün istifadə etməkdir. Dedi ki, məni heç kəs sevmir. Bəzən sadəcə manipulativ bir sloqan ola bilər. Yox, bəzən ola bilər ki, insana elə gəlir ki, məni sevmirlər. Və yenə də deyim ki, işimdə alınmadığım cəhətlərə baxıram və deyirəm, məni sevmirlər. Başlayıram insanlarda zərrəbinlə bunu güdməyə. Kimsə mənə üzümə gülümsəmədi, məni sevmir. Avtobus saxlamadı dayanacaqda, mən qaçdım, məni sevmir. Telefon əlimdən düşdü yerə yıxıldım, Allah da məni sevmir. Yəni, bəzən olar ki, bu özünə aşağı dəyər verməkdən çıxa bilər. Bəzən də ola bilər, həqiqətən bizi sevməsinlər. Mümkündür. Dünyada ən pis cəhətlərdən biri odur ki, sən arzulayasan ki, hamı səni sevsin. Bu isə mümkün deyil. Bunu reallığı qəbul etmək lazımdır ki, ola bilər məni hamı sevməsin. Amma bu da o demək deyil ki, məni ümumiyyətlə heç kəs sevmir. Yox, məni sevənlər də var. Az cəhətdə olsa sevməyənlər də var. Və son dövrlərin bir trendi də var, onu da qeyd etmək lazımdır ki, mən qəsdən elə edirəm ki, məni sevməsinlər. Ki, mən gündəmdə qalım. Biz görürük, bəzi sənət adamları var, müğənnilər var, elm adamları var, hətta ilahiyyatçılar da var ki, qəsdən elə bir şeylər deyirlər ki, cəmiyyət onlara nifrət bəsləsin və onları daim müzakirədə saxlasınlar, müzakirə etsinlər və bu da gündəmdə qalsın. Əzizlərim, sevgi və nifrət paralel emosiyadır, bərabərdir bunlar. Bir insana nifrət də etsən, sevgi də bəsləsən, o sənin üçün önəmlidir. Yəni, bir insanı sevmirsən, nifrət edirsən, acığın gəlir ondan və ya bir insanı sevirsən, onu hörmət bəsləyirsən, bu üçün hər ikisi emosiyadır. Bunu deyəndə bəzən insanlar qəbul edə bilmir ki, yox, bu necə ola bilər? Axı, mən bir adama nifrət edirəm. Yox, nifrət edirsənsə, sənin yaratdığın enerji eyni ilə sevgi bəsləyən insanın enerjisi miqyasında ola bilir. İndi gəlin səbəblərə baxaq, görək ki, bu məni heç kəs sevmir, nədən yaranır? Birinci cəhətdən biri özünə inamsızlıqdır. Özünə sevilməyi layiq bilməməkdir. Var ha, belə insanlar. Bəzən bir işi qəsdən korlayar ki, mən buna layiq deyiləm. Bir insan var idi, müzakirə əsnasında deyirdi ki, məni atırlar, gedirlər, məni sevmirlər. Və görürdün ki, bu insan beynində şuur altında bu yəqin və əminliyi qoyub ki, məni kimsə sevmir və buna uyğun da başlayır əməllər görməyə. Və nəticədə də həmin adamdan bezirlər, həmin adamı atıb gedirlər.
Yəni özünü layiq bilmirsən sevgiyə. Özünü layiq görmürsən hörmətə və nəticədə özünə elə bir aura, elə bir enerji, elə bir xüsusiyyət yaradırsan ki, qarşı tərəf də bunu hiss edir. Bir təcrübə var idi, yeri gəlib qeyd edim onu. Bir nəfər belə bir təcrübə aparıb güzgünün qarşısında özünə dəfələrlə təlqin edib ki, məsələn, mən kifirəm, yaraşıqsızam, mən bir qəpikli insan deyiləm və bütün nə mənfi sözlər varsa o qədər deyib özünə. Dil xaricə çıxardır, qulaq içəriyə ötürür və qulağına ötürərək buna inanır. Və insan çölə çıxıb və insanların ona olan mənfi emosiyalarını görüb. Hətta qeyd edib ki, bir yandan keçəndə at belə ona təpi atıb. Yəni insan özü barəsində nə düşünürsə, ətraf da onun barəsində eyni adekvat əməllər göstərməyə başlayırlar. İnsanlardan zərər gələcək deyə özünə inandırmasıdır. Nətər qeyd edim ki, bəzən gənclərdə olur belə bir şey. Bunun adını qürur qoyurlar, qürur. Lakin bu qürur sözü nə qədər cəmaatın arasında keçərlidir, əsası var, bu ayrı bir mövzudur. Lakin görürlər ki, bir insana qarşı hissləri var, boğurlar içlərində, demirlər. Xüsusilə belə görürsünüz ki, kimsə anasını çox istəyir. Amma bir dəfə demir ki, ana, mən səni çox istəyirəm. Qürur imkan vermir, mən səni istəyirəm desin. Belə görürsünüz ki, ana vəfat edir, qayıdıb deyir ki, kaş mən o vaxt deyərdim ona o sözü. Və ya bir oğlandır, bir xanıma qarşı sevgi bəsləyir. Lakin bunu izhar eləmir, bunu bildirmir, qorxur ki, imtina edərlər ondan. İnsan imtina eşitmək istəmir. Və nəticədə görkəmin xanım başqasına ərə getdi. Başlayır bir ömür özünü lənətləməyə, hətta bəziləri bundan o yana da keçirlər, başlayırlar xanım haqqında xoşa gəlməz sözlər deməyə ki, buna baxır, çıxdı getdi ərə. Və sən ona öz fikrini bildirmişinmi? Bildirməmişdi. Və ya bəzi xanımlar var ki, görürsünüz ki, istəyirlər həyat yoldaşı onun fikrini oxusun. Mən küsmüşəm. Nədən küsmüsən? Görürsünüz demirlər. Qoy özü tapsın. Yəni, var belə psixoloji, intellektual oyunlar oynamaq istəyən adamlar var. Yenə də bunu yekunlaşdıraraq onu qaydım deyim ki, insan istəmir rədd cavabı alsın. Əlbəttə, bu da o demək deyir ki, mən kiməsə onu sevdiyimi deyəcəm, kiməsə deyəcəm, məni bağışla, kimdənsə üzr istəyəcəm, həmin adam da mütləq məni bağışlamalıdır. Var belə insanlar, bir də görürsünüz ki, kiməsə gəlir deyir ki, məni bağışla, həmin adam da deyir ki, mən səni bağışlamıram, sənin üzvü də görmək istəyirəm, dur, uzaqlaş buradan, get, çıx, get. Həmin adamın pisinə gəlir. Deyir, xeyr olaya, məni niyə görə qovdular buradan? Axı, mən bağışla dedim. Yox, sən bağışla deməyində nə qədər səmimisən? Əgər səmimisənsə, sən incitdiyin adamdan görəcəyin sistemi də qəbul eləməlisən. Deməli, bu da bir cəhət. Digər cəhət xariclə əlaqəlidir. Daim təsdiq axtarışı. Bəzən görürsünüz ki, var. Yox, sən məni istəmirsən. Sən məni sevmirsən. Nə istəyir? İstəyir ki, təsdiq alsın. Yox, mən səni sevirəm, yox, səni istəyirəm. Yəni, bunu desin. Bəzən sosial şəbəkələrdə də bir müddət əvvəl belə şeylər var idi ki, qayıdıb deyirlər ki, cəmaat haqqınızı halal eləyin, mən profilimi bağlayıram və bir daha bura girməyəcəm. Amma əslində bir çoxunun məqsədi o idi ki, cəmaat şərhdə yazsın ki, hara gedirsən, bizim sənə ehtiyacımız var və həmin adam da düşün ki, sanki, hətta sizsə dedirsən, mən qalım da burada. Yəni, bəzən çıxıb gedənlər ona görə getmir ki, onların getmək istəyi olub. Bəlkə onlar istəyirlər ki, kimsə onların əllərindən, qolundan yapışsın və desin ki, getmə. Ona görə məni sevmirlərin bir cəhəti də təsdiq axtarışıdır. Adam istəyir ki, onu təsdiq etsinlər. Digər cəhət özünü sevməməkdir. Bəzən olur, kimsə kökdür deyək, aşırı kökdür.
Yəni o insanın kök olması da normaldır. Mən bunu tənqid məqsədi ilə demirəm. Yəni kökdür və kök insanlardan acığı gəlir. Xoşu gəlmir. Mən belə bir adam tanıyırdım. Deyirdi məni sevmirlər. Deyirdim niyə səni sevmirlər? Deyir mən artıq çəkili olduğuma görə məni sevmirlər. Deyirdim axı bu belə deyil. Elə insanlar var ki, arıq insanları görən gözü yoxdur. O sevir ki bir insan, yəni nə tərdiyimdə kök olsun, ətli qanlı olsun. Deyir yox, mən inanmıram, onlar riyakardırlar, onların psixoloji pozuntusu var. Deyirdim ha, çünki sənin özünün artıq çəkili insanlara qarşı nifrətin var. Bu səbəbdən də belə düşünürsən ki, ətraf insanlar da bu cürdür. Və bəzən də belə olur ki, insan deyir ki, məni sevmirlər, halbuki onu sevən insanlar da çox olur. Lakin görürsən ki, bu adam özü istəyir ki, mən sevdiyim, könül bəslədiyim adamdan mənə sevgi etirafı gəlsin. Başqalarını ki, mən vecimə almıram, onlar mənim maraq dairəmdə deyil, onlar mənə dəfələrlə desələr ki, mən səni sevirəm, bu düzələn bir şey deyil. İndi qaldı ki, bundan çıxış yolu nədir? Əgər bu psixoloji bir duruma çevrilibsə ki, insanın həyatını zəhər edir, mütəxəssisə müraciət etsin. Burada eybi yoxdur. O ona yollar göstərəcək. Digər cəhət budur ki, insanın özünə inamı, özünə sevgisi artsın. Egoist olmasın ha, mən özümü sevirəm. Xeyr, bu özünü sevmək deyil. Çünki özünü sevən başqaları da sevər. Yəni mən özümə sevgi ləyaqəti tanıyım. Mən də sevilə bilərəm. Mən sevgiyə layiqəm və həyatıma sevgi qatıram. Daha sonra insan öz hisslərini ifadə etməyi öyrənməlidir. Özünü ifadə etməyi öyrənməlidir. Bəzi insanlar bayaq dedik ya, qürur məsələsi. İnsan özünü ifadə etmir, etmək istəmir, istəyir onu anlasınlar. Yox, heç kəsin bir vəzifəsi yoxdur səni anlasınlar əzizlərim. Sən özün özünü ifadə elə. Məni başa düşmürlər. Hələ sən bir izah etdinmi səni başa düşdülər ya yox? Daha sonra bir sual verin. Məni sevmirlər. Nədə səni sevmirlər? Ola bilər mən də əlimdən gəlməyən bir işdə mənə qarşı sevgi bəsləməsinlər. Düşünlər ki, əlimdən bu iş gəlmir. Mən bundan narahatmı olmalıyam? Yox, adamlar düz deyirlər. Yəni ola bilməz ki, məni sevmirlər deyəndə sevgi ümumi baxımdan qəbul olunsun. Bu əsla mümkün deyil. Xüsusi baxımdan sual ver, məni sevmirlər, nədə sevmirlər? Sənin zahiri quruluşunu sevmirlər, xarakterini sevmirlər, neyi? Bəlkə elə doğrudur, düzgündür. Bəlkə mən bədəxlaq birisiyəm, insanlar mənim əxlaqımı sevmirlər. Bəyəm, insanlar məni sevməkdə məcburdurlarmı, vəzifələrmi budur? Ona görə də bu suala cavab tapmaq lazımdır. Məni nədə sevmirlər? Görəsən insanlar öz etirazlarında da haqlıdırlar, haqlı deyirlər. Ən əsası, yenə də dedim, özünüzü qəbul etməyə çalışın. Özünü qəbul edən adam hər nə çatışmazlığı da olsa özü ilə yola gedə bilər. Yəni çalışın, özünüzü sevəsiniz, bir ömür özünüzlə yaşayacaqsınız. Daha sonra baxın, görün ki, nəticələri nə olacaq.